Nazirlər Kabineti profilaktikası, diagnostikası, ləğvi büdcədən maliyyələşdirilən xüsusi təhlükəli heyvan xəstəliklərinin siyasını artırıb. Bununla bağlı qərarı Başnazir Novruz Məmmədov imzalayıb. Qərara əsasən pasireoz müxtəlif növ heyvanların ümumi xəstəlikləri siyasına aid edilib. Qərarla həmçinin bronzot, aneorob və intratoksimiya xəstəlikləri xırda buynuzlu heyvanların xəstəlikləri siyasına salınıb. Sözü gedən xəstəliklər isə heyvanlarda yuxarı tənəffüs orqanlarında əmələ gəlir və yaz aylarında heyvanların qəfildən xəstələnməsi ilə qeyd alınır. Kənd təsərrüfatı heyvanlarında müəyyən iqtisadi cəhətdən yəni ziyan vuran xəstəliklər siyasındadır. Bununla yanaşı bronzot və enterotoksemiya da qoyunlarda demək olar ki, kütləvi deyil, lakin baxmayaraq xüsusi heyvandarlıqla məşğul olan sahibkarlara da bu xəstəlikdən müəyyən qədər ziyanlar dəyirdi. Növbəti illərdə bu xəstəliklərin də demək maliyyələşməsi dövlət büdcəsindən həyata keçirildikdə artıq rayon şəhər baytarlıq idarələri tərəfindən bu xəstəliklərə o digər o xüsusi təhlükəli xəstəliklər kimi baytar həkimləri vətəndaşlara müraciət edərək onların heyvanlarında tədbirlərin aparılmasını həyata keçirəcəklər.